Əhalinin kənd təsərrüfatı və ərzaq məhsullarının yaşlaşdırılması, bazarlarda süni qiymət artımının qarşısını almaq məqsədi ilə Sumqayıt şəhərində hər həftənin şənbə və bazar günləri kənd təsərrüfatı məhsullarının satışı yarmarkası təşkil olunur. Qeyd edək ki, hazırda Sumqayıt şəhər icra hakimiyyətində yaradılan komissiyanın üzvləri tərəfindən qiymətlər nəzarətdə saxlanılır. Yarmarkaların mütəşəkkil keçirilməsi üçün kənd təsərrüfatı nazirliyinin nümayəndələri yarmarkalara təhkim olunaraq satılan məhsulların keyfiyyətinə, istehlak üçün yararlı olmasına, qiymət Qiymətlərin tənzimlənməsinə nəzarət edirlər. Yarmarkanın ərazisində nəzarət toksikologiya laboratoriyası və baytarlıq nəzarət xidmətinin əməkdaşları tərəfindən tibbi müayinələr aparılır. Bununla belə baş verə biləcək qeyri-qanuni halların qarşısını almaq üçün müəyyən tədbirlər görülür. Yarmarkada müxtəlif növ ərzaq məhsulları, o cümlədən meyvə tərəvəz, ət, toyuq, süd məhsulları, müxtəlif növ və bol çeşiddə şərəzlər satışa çıxarılıb. Məhsullar bazar qiymətindən orta hesabla 20-30% ucuz satılır. Bura Respublikanın bütün bölgələrindən yetişdirilən yerli məhsullar gətirilib. Yaradılan şərait və satış qiymətləri ilə bağlı razılıq bildirən sakinlər yarmarkalar təşkil edilməsinin əhəmiyyətini qeyd ediblər. Satışa çıxarılan məhsulların bol olmasını və çeşid çoxluğunu vurğulayan alıcılar yarmarkalarda həftəlik ərzaq azuqələrini rahatlıqla ala bildiklərini deyiblər. Hər şeydən razıyıq. Münasib qiymətlərdir. Hər dəz istəyirsə var da bazarda. Gətir çatırlar. Allah bura gətirənlərə də kömək olsun, satanlara da kömək olsun. Hər bazarda axsımalı da bura gəlir. Mən bir növüm pomidor almışam, göyərti almışam. Normaldır. Qiymətlərdən razıyıq. Satıcılar da öz növbəsində yarmarkaların təşkilinə öz münasibətlərini bildiriblər. Mən Xaçmaz ayının Azərbaycan toxumçuluq tovxuzundan gəlmişəm. Toxum satıram, meyvə satıram. Yarmarkamızı yaratanda, bizə ruzu verəndə Allah həmişə ruzusunu yetirsin. Ağdamdan beyləqanlı soğanı gətirmişik. Kartofudakı tovuzdan. Alıcılar razıdır, bizi qan eləyir. Alıcılar da qan eləyir. Hər tərəfli yaxşıdır. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.